Demək, bugün öyrəndiyimiz proqram, birinci yazacağımız dərs nədir? PowerPoint. PowerPoint-də bilirsiniz ki, istəyir tələbə vaxtı olsun, sizdən də istəyirlər təqdimatlar, istəyir gələcəkdə işə düzələndə və yaxud hər hansı bir konferansda çıxış edəndə. Yəni, bütün fikrimizi ifadə eləmək üçün, bütün dünyada PowerPoint təqdimatlar hazırlamaq üçün hamının istifadə elədiyi bir proqramdır. Ona görə bu proqramı həkimlər də bilsə yaxşı olar, müəllimlər də bilsə, hamı məcbur öyrənməlidir ki, proqramı öz fikrini slaytlar vasitəsilə təqdim edə bilsin və o slaytlar əsasında fikrini çatdıra bilsin. Demək, PowerPoint proqramı Microsoft sisteminin, Microsoft Office proqramlarının içərisində yerləşir, yüklənəndə. PowerPoint hal-hazırda bizdəki versiya 2016-dır. Yəni 2016, 2010, 2013 daha yaxşı olar ki, son versiyalardan istifadə edək, çünki müxtəlif effektlər filan orada daha yaxşı. Baxın, PowerPoint açanda burada ilkin olaraq bizə hansı fondakı səhifədə başlaya biləcəyimiz də təkliflər verir. Yəni, burada bu təkliflərdən birini seçə bilərsiniz ki, sizin slaytlarınızın arxa fonları bu rənglərdən, bu formalardan birində ola bilər və yaxud da ki, boş bir səhifə seçirsiniz, gəlir açılır belə. Burada açılan kimi iki dənə birinci bizə yazı üçün ramkalar verdi. Bunların içərisində nəsə yaza bilərik və yaxud da ki, istəyirsiniz ki, dizayna sıfırdan başlayasınız, özünüz eləyəsiniz, bunu seçib diletinə pozursunuz hər kisində. Baxın, adi boş səhifə yaradı. Burada nəyə diqqət eləməlisiniz əsasən? Menülarda hansı əmrlərimiz var və dizayn necə qurulur, keçidlər necə verilir və s. Baxın, home bölməsində new slide var. New slide seçdiksə, burada ikili slide və yaxud tək blank formasında slide buradan da yarada bilərik və yaxud da ki, seçib hər hansı bir slide-ı Ctrl-C-yi kopyalayıb Ctrl-V ilə bu cür artıra da bilərsiniz. Adi bildiyimiz kopya-paste əmrləri vasitəsilə. Slide-ı seçdikdən sonra, əvvəlcə slide-ın arxa fonunu, background-unu təyin eləmək üçün daxil olursunuz dizayn bölməsində. Hansı biz bayaq əvvəldə də eləyə bilərdik. Dizayn bölməsində açanda burada slide-ın background-ları var. İstənilən birinin üzərində, iki dəfə vuranda bütün background-lar həmin formada olur. Yox, əgər istəsəniz ki, hər hansı bir background-ı xüsusi olaraq dəyişəsiniz, hamısını yeni istəmirsinizsə, məsələn, burada bu background-ı seçib, görsünüzdə vuranda seçilir. Yuxarıda gəlib, başqa bir template seçib, sağ düymənin üzərində vurub deyirəm, Apply to Select Slide. Yəni, seçilmişə bunu ver. Biz daha hamısına verməli. Yox, ancaq biz hamısını seçib buradan hər hansı birini seçsək, hamısı dəyişəcək. Nəyinə seçdim hamısını? Birini seçirsiniz, Ctrl-A-nı vuranda klaviaturada bütün slide səhifələri seçilir. Və yuxarıdan da ona uyğun background fonunu seçirsiniz. Məsələn, tutaq ki, bunu seçdik. Seçdikdən sonra burada sağ tərəfdə effektlər var. Rəngini dəyişə bilərsiniz. Bax, buradan dəyişirəm. Buranın rəngləri dəyişir və s. Demək, background fonunu təyin etdikdən sonra haradan daxil elədik? Dizayn menüsündən. Buradan format background-a daxil olub, buradan background-lara şəkillər də əlavə edə bilərsiniz. Necə? Məsələn, tutaq ki, biz burada bu fonu da dəyişmək istəyirəm. Solid eləsəm, rəng verəcəm. Görsünüz, dəyişə bilirəm. Bir səhifəni seçmişəm deyə birinə tətbiq edir. Ctrl-A vursaydım, hamısına tətbiq edəcəyim. Yox, əgər istəyirsiniz ki, imində bu səhifədə bir fon şəkli olsun, background-da fon şəkli olsun. Seçirsiniz pixə, o texture fill. Seçəndən sonra faylə daxil olub, buradan məsələn götürüb, tutaq ki, deyək, sizin papkanın içərisində saxlamışdım burada. Harada saxlamış oldular? Deyəsəm, dedi saxlattı. Burada məsələn, odlar yurdunu istədiyin şəkilini seçib. Görsünüz, hara düşdü? Background-a düşdü. Birinci səhifədə bunu yerləşdirir. İkincini seçib buradan gradient verə bilərik. Bunlar əlavə
artıq fona verilən effektlərdir ki, bura hardan daxil olduq? Bax buradan. Format background-dan. Yəni buradan standartları seçirsiniz. Buradan isə format background-a daxil olub ləğv edirəm şəkil. İstəsəniz pattern-dən gedib şəkildə gətirə bilərsiniz. Demək, bildik ki, dizayn menüsündə olanlar bizim səhifələrimizin fonuna aiddir. Qaldı ki, biz burada insert menüsü var. Insert. Daxil etmədir. Nə daxil edə bilərik? Nə istəyirik biz? Yazı yazmaq, şəkil gətirmək, cədvəl əlavə eləmək, diaqram əlavə eləmək. Baxır slaydımızın mahiyyətinə. Nə slaydımız nədən ibarətdir? Onunla bağlı nə istəyirsiniz daxil edə bilərsiniz. Məsələn, var burada Word art. Yazı daxil edə. Tutaq ki, slaydımızın mahiyyəti, məsələn, başlarında odlar yurdu. Gətirdik, qoyduq bura. Şəkil gətirmək istəyirik. Yenə insert. Baxın, burada var piksel. Pikseli seçəndə şəkillər gəlir. Məsələn, tutaq ki, biz odlar yurdunun bir şəkilini qoyacaq. Gətirdim, şəkil gəldi bura. Şəkili yerləşdirəndən sonra həmin şəkilə aid burada yuxarıda bölmələr açılır ki, daha maraqlı effektlərlə şəkili ramkalara salasınız. Məsələn, dairəvi ramkada olsun və yaxud 3D formasında olsun. Yəni, bax, buradan dəyişə bilərsiniz. Məsələn, belə olsun. Slaydınızda indi yer tutan şəkilləri bu cür yerləşdirə bilərsiniz. Təkrar yazı yazmaq istəyirik mi? Yenə də insert. Buradan da yaza bilərsiniz. Text box-dan və yaxud da buradan. Məsələn, yazaq 22 D1 tutaq ki, sizdən bəhs edir. D2 Burada hər hansı bir söz yazılacaqsa, bununla da yaza bilərsiniz. Yəni, bu birisi text box-la. Çəkib buradan, ya haradasa hazır mətnimiz varsa, məsələn, gəlin bir dənə mətn açaq. Təklifdir, baxın, Məsələn, buradan bir bölməni götürdük, atdıq bura. Əgər yazı varsa, yazında. Yazında təbii ki, bilirsiniz ki, buradan şriftini dəyişə bilərsiniz, qalınlaşdıra bilərsiniz və s. İndi uşaqlar, səhifədə verilmiş hər hansı bir obyektlərə ayrı-ayrı hərəkət vermək də olar. Hamısına birdən hərəkət vermək olar. Yəni, burada siz nəzərdə saxlayın ki, səhifələrin hərəkət sistemi bu bölmədədir. Transition bölməsində. Ancaq səhifədə olan obyektlərin hərəkət bölməsi, animations bölməsindədir. Məsələn, ikinci səhifəyə keçirəm. İkinci səhifədə tutaq ki, başqa bir şəkil gətirirəm. Insert. Məsələn, bu uşaqlarla olan şəkil. Biraz böyüdürəm. Buradan da bunu başqa bir formaya salacağım. Olsun belə. Məsələn, figur gətirirəm. Bax, burada figurlar var. Hamısı haradadır? Insertdən də, bax, burada insert bölməsində də həmin figurlar var, baxın. Sizə aid, işinizə aid nəsə formalar, oxlar və s. götürə bilərsiniz burada. Məsələn, tutaq ki, buradan bir ox. Bunun üstə yazı yazmaq olar və yaxud bir düz bucaqlı bura. İçərisində bunu da yazı yaza bilərsiniz. Buradan teksti seçib bunun üzərinə vurub, bunun içərisində də yazmaq olar. Nəsə, iki səhifə düzəltdik. Səhifələr arası bayaq dedi, keçidi nə verir? Transitions bölməsində, bax burada, məsələn, tutaq ki, bu səhifədən o səhifəyə keçid bu formada olsun. Bu səhifədən bu səhifəyə keçid, bax buradan ümumi də verə bilərsiniz. Məsələn, bu şəkildə olsun. Ancaq indi obyektlərə hərəkət veririk. Obyektlərə hərəkət vermək üçün. Obyekti seçib, bir-bir eləmək istəsəniz, bax seçdim obyekti, animationə gəlirəm. Burada hərəkətlər var. Bunların hər hansı birinə adlara baxırsınız. Entries daxil olmadı. Yəni, seçdiyim obyekt səhifəyə daxil olacaq. Burada yerində hərəkət də var. Bunlar yerində hərəkətdir. Bir də var exit, səhifədən çıxış. Biz daha çox istifadə edirik ya girişi, ya çıxışı. Və yaxud da ki, bunlardan da heç birini istəmirsinizsə, burada aşağıda var more effect, daha çox effectlər. Məsələn, tutaq ki, istəyirik ki, yazı
doktor kimi gəlsin, drop kimi gəlsin. Bu belə. Belə-belə yazsın. Və yaxud məsəl üçün buradan seçək belə gəlsin. Belə gəlsin. Yəni bu gəlişlərdir. Baxırsınız belə. Məsəl üçün Filip var, belə gələcək. Olsun belə. Ya bunun biraz tez gəlsin, belə gəlsin bu. Təsdiqləyirəm oxuyur. Məsələn, 22 deyilə gəlsin. Daxşı götürdük, demək dedi ki, buradan açdıq. Seçdiyim mor. Məsələn, gəlsin Filiplə. Belə, buna verək. Bu ikisi tutaqca yeri gəlsin. İkisi yeni gəlməsi üçün Ctrl Shift düyməsini sıxır saxlayıb. Şəkili seçdik, yazı seçdik. İstəyirəm, ikisi yeni vaxtda gəlsin. İkisi seçilibsə, ikisinə bir effekt verir. Məsələn, belə gəlsin. Mən nətər edim mənim. Nömrələdir. Burada, məsələn, bu şəkil inter daxil olmadan belə gəlsin. Bunların ikisi yeni vaxtda hərəkət eləsin. Baxın, buradan hazırları da seçə bilərsiniz. Tutaqca belə daxil olsun. Aha. Bilirsiniz də slide əvvəlcədən baxmaq üçün nə edirik? F5 və yaxud da slide show-da from beginning. Bundan keçid belə oldu. Bu belə. Bunu şəkil nəsə orada hərəkət eləmədi burada. O bu şəkil. Animation-ə təkrar daxil olub, buna da bir hərəkət verir. Burada isə bayaq dediyim kimi bunları dəyişirsiniz. Yəni bunları səhifə keçirlər. Yəni səhifələrə bu cür məlumatlar insertdən. Burada insertdə daha geniş obyektlərdən istifadə edə bilərsiniz. Nələr var burada? Smart art, ağıllı diaqramlar. Seçib üzərində vurub, baxın, burada diaqramlar, işlərinizə uyğun nəsə lazım olsa, məsələn, bunu seçdim. Və burada içərisində yazırıq, tutaq ki, məsəl üçün, 22D1-in tələbələrin adlarını yazmaq istəyirik. 22D1, burada içərisində adlar, məsəl üçün, ISL. Məsələn, 22D1-dən kim var başqa? Həli. Enteri vuranda artıracaq öz, bax. Burada. Məsələn, Fidan. Fəridə. Bax, görürsünüz, bura yazdı. Məsələn, keçdik bura 22 başlıqdır. 22 deyicilər. Artıq bunun altında olan sətirlər. Məsələn, Rəqsanə. Ülviyyə. 22 deyişirsiniz də. Ülviyyə D1-dir. Nəysə. Baxın. Əgər bu bölmədən, indi sizdə elə 3 bölmədir. Bölmədən də artırmaq lazım olanda buradan yeni bölmədə artır. Yəni, buradan idarə edirsən, burada artır. Sonra nələr var? Məsələn, insert bölməsində kommentariya yazmaq üçün bölmə var, tekst üçün var. Hə, musiqi, tutaq ki, istəyirsiniz ki, slaydınızda bir fon musiqisi səslənsin. Slayd gedən. Burada görürsünüz, audio sistem var. Audio PC, yəni kompüterdən yükləyəcəm. Tutaq ki, bu musiqini yükləyəcəm. Qoydum bura. Bunu seçəndə də, demək, üstünə vuranda yuxarıda playback var. Playback-ı seçəndə bizə deyir ki, background-da mı səslənsin? Deyirəm, hə, bütün background-da səslənsin. Play in background. Hansı vaxtdan başlasın, hansı vaxt elə bunlar ümumi eləsin. Avtomatik səslənsin, yaxud klik eləyəndə səslənsin. Biz deyirik, avtomatikdə səslənsin. Artıq bizim prezentasiyamız işə düşəndə, məsəl üçün, F5. Musiqin səs gəlir. Mahını qoydum. Bu səsi alır.
Hə, biz axırıncı səhifə qoyuruz. Buradan götürək, artıq birinci. Birinci, bu axırıncı da başlayacaq. Burada əslində səs var. Hə, indi F5-i vursaq. Bütün səhifəyə verəcək özü. Özü bütün səhifəyə verəcək. Biz birinciyə qoymalıyıq. Biz bu musiqi gec başlayır, ona görə. Səs çalmaq. Yox, proyektora boş. Yox, ümumilikdə bu musiqi 1-2 saniyə, 3 saniyə gec başlayır, ona görə. Yəni burada bu musiqini birinci səhifəyə qoyub, burada gəlir playback-də eləyirsiniz avtomatik, o avtomatik klik eləmədən özü başlayır. Sadəcə bizdə musiqinin öz ümumiyyəti gec başlayır. Elə burada da, baxın, play vururam, hələ səs yoxdur. Hə, musiqi bir neçə saniyədən sonra. Aydın oldu uşaqlar, bu neçə dəqiqədir? Yaxşı, gəlin bunu saxlayaq, bir dənə də yazacaq.